Fransa Ukraynaya uzaq mənzilli raketlər verəcək. Bu barədə Fransa Prezidenti Emmanuel Macron Vilnius'da NATO sammitindən əvvəl jurnalistlərə açıqlamasında deyib. Emmanuel Macron Fransanın Ukraynaya uzaq mənzilli Skalp raketinin tədarük ediləcəyini açıqlayıb. Kremlin mətbuat katibi Dmitri Peskov isə bildirib ki, Fransanın Ukraynanı uzaq mənzilli raketlərlə təmin etmək qərarı yanlışdır. O belə hərəkətlərə Rusiyanın cavab verəcəyini söyləyib. Peskovun fikrincə, Kiyevə yeni silah tədarükü xüsusi əməliyyatın gedişatını əsaslı şəkildə dəyişməyəcək. Kreml sözçüsü hesab edir ki, bu yalnız Ukraynanın taleyini ağırlaşdıracaq.